Abşeron rayonunda yol qəzası olub. Reportun xəbərinə görə hadisə rayonun Məmmədli Kürdaxanı yolunda qeydə alınıb. Belə ki, Fərzəliyev Salih Əlövsət oğlu idarə etdiyi İsuzu markalı 90BF546 dövlət nömrə nişanlı 537 nömrəli sərnişin avtobusu ilə hərəkətdə olan zaman idarə etməni itirib. Nəticədə avtobus işıq direyinə çırpılaraq aşıb sürücü və avtobusda olan bir neçə sərnişin xəsarət alıb. Hadisə yerinə təcili tibbi yardım maşını və polis əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.